Demək ki, bu hal-hazırda Bakı şəhərinin Fəxri xiyabanında orada bir abidə var. Bu yaxınlarda o sosial şəbəkələrdə də o abidənin şəkli yayılıb. Orada abidədə yazılıb ki, bu ölən şəxslər müsavat cəlladları tərəfindən vəhicləsinə öldürülmüşdür. Sizcə Azərbaycanda hələ də başivizm tərəfdarları, başivizm təfəkkürlü insanlar varmı? Salam, suala görə təşəkkür edirəm. Sözsüz ki, Fəxri xiyaban ifadəsindəki fəxri sözünə baxın. Yəni, orada dəfn olunmuş adamlar Azərbaycan xalqının fəxri olmalıdırlar. Biz onlarla fəxr duymalıyıq. Təəssüf ki, orada xeyli adam var ki, nəinki onlarla fəxr eləmək olmaz. Onlar Azərbaycan xalqının düşmənləridir, birbaşa düşmənləridir. Təəssüf ki, biz Sovet işğalından qurtulduq, müstəqil dövlət kimi müstəqilimiz yenidən bərpa elədi, amma cəmi bir illik Yelçipək hakimiyyətindən sonra yenidən başlayıcı təfəkkürdü, komünist təfəkkürdü insanlar hakimiyyətə gəldi. Heydər Əliyev bilirsiniz də, o KKB generalı idi, Sovet İttifaqı Komünist Partiyasının siyasi bürosunun üzvü idi və həmin ideologiyada, həmin düşüncədə olan bir insan idi. Sadəcə o qurduğu partiyanın adını YAP qoydu, Yeni Azərbaycan Partiyası. Amma bütün hərəkətləri, davranışları eynən Komünist Partiyası. Ləkələmək, ancaq bir partiyalı sistem, özünü tərifləmək, başqalarını, özündən əvvəlkilərini pisləmək, dedikodu, yalan, böhtan. Bu aydın bir məsələdir, heç kəsə şübhə yoxdur və yaxud məsələn İlham Əliyevin vəzifələrə təyin elədiyi adamlara baxan, hamısı keçmiş komsomol məktəbinin yetirmələri, İlham Əliyevin bir sinifdə oxumuş adamlar, o insanlar ki, heç biri zərrə qədər müstəqillik yolunda mübarizə aparmışlar, əksinə bizim Moskvadan ayrılmağımızı fəlakət hesab edilən insanlardır. Bu dəqiqə bu insanlar kimə rol verir və kimlər vəzifələrdədir, kimlər müstəqilliyimizin əleyhinə səs vermiş insanlardır. Ona görə bəli, bolşevizm Azərbaycanda yaşayır. Bolşeviklər nə idi? Yəni deyim, bir dənə saxta ideologiya hamını ona məcbur eləmək, məcburi üzv yazmaq. Baxın, bir dənə YAP ideologiyası, hamını məcbur o partiyaya üzv yazırlar, digərlərini qısnayırlar, məhv edirlər. Necə ki, bolşeviklər məsələn keçən əsrin əvvəlində belə edirdilər. Düz indi biraz tarixi şərait dəyişikdir. Onlar tam da sıradan çıxara bilmirlər, amma yenə deyirəm, bolşevik təfəkkürü hakimiyyətdədir. Yalan, rüşvət, ancaq o üzərini düşünmək, bundan oyuna gedə bilmirlər. Tofiq bəy, sizcə bu hal-hazırda olan abidənin hələ də götürülməməsinin səbəbi nədir? Elə bu sualı bəlkə cavabımda aydınlıq gətirdim. Söhbət ondan gedir ki, onlar aynı düşüncədə adamlardır. Onlar məsələn, müsavatı cəllad kimi görürlər, anti-milli ünsür kimi görürlər İlham Əliyevin dediyinə baxsaq. Müsavat partiyası bu ölkəyə müstəqillik gətirmiş, dövlətçilik gətirmiş bir partiyadır. Hamı bir mənalı şəkildə bilməlidir ki, əgər keçən əsrin əvvəlində bizim qurucu babalarımız olmasaydı, başda da Müsavat Partiyası və onun rəhbəri Məhəmməd Əmin Rəsulzadə, Azərbaycan adlı bir dövlət olmasaydı, bunlar o qədər naşükürlər. O qədər nadandılar ki, hətta bax indi oturublar, hakimiyyəti qəsb eləyiblər, çapıb talayırlar, dağıdırlar, milyardlar sərvətlər toplayıblar qanunsuz üsulla. Amma Rəsulzadəyə borcludurlar. O bu dövləti yaratmasaydı, olacaqdı Azərbaycan da Rusiyanın bir quberniyası. Bundan o yana keçməyəcəkdi. Bax görün Dağıstanda nə edirlər? Tutub hamısını içəri basdılar. Onlar da rüşvət yığırlar. Yəni Moskvanın Kremlin əlalçısı olacaqdı. Heç günə bunların qalanacağı çatmır ki, Rəsulzadəni dəyərləndirsinlər. O kişinin bayrağı altında durublar. O kişinin himninin altında, sədaları altında nəsə tədbirlər keçirlər, törənlər keçirlər. Amma cəsarətləri çatmır ki, o kişinin heykəlini qoysunlar. Zaten mən həmişə demişəm, bu rejimin Rəsulzadəyə heykəl qoyması ehtiyac yoxdur. Qətiyyən bunu istəmirəm. Bu təhqir olardı. Kimlər kimə heykəl qoymalıdırlar? Bunlar Rəsulzadənin adını universitetdən götürdülər. Təsəvvür edirsinizmi? Amma bir dəfə mənim yadımdadır, Əli Həsənov ötən illərdə, bir 10-12 il bundan qabaq televiziyaya müsahibə verildi. O AYNES-in normal vaxtları idi. Ona sual verdilər ki, siz Rəsulzadəyə niyə heykəl qoymursunuz? O da cavab verdi ki, bilirsiniz, Rəsulzadə orada birinci sima olmuyordu. Orada birinci sima gətirdi Fətəlxan Xoyskolov, Nəsib bəy, Yusuf bəyli. O vaxt kənddən bir qonşumuz var idi. O dedi, aşı olsun da qoy Nəsib bəy, Yusuf bəyli. Qoy Fətəlxan Xoyskiyə. Necə olur, hər kənddə, kəsəkdə, dalda da, tində Heydər Əliyevə yüzlərlə, minlərlə heykəl qoymaq olur. O boyda insanlara heykəl qoymaq olmur. Necə olur Heydər Əliyev
Şam yani heykel qoyabilirdi, 11-ci Qızıl Ordu abidə qoyabilirdi. Bu 25 illik hakimiyyət dövründə bu qədər sərvətdə bu boyda nəhəng kişiyə heykel qoymağa imkan tapılmadı. Yer gəlmişkən onun indi kukla teatrının üzbəyüz balaca parkda orada belə bir daş üstü yazılı daş qoyulmuşdu ki, burada Əsrəzadə heykel qoyulacaq. Hətta nəinki qoymurlar, o daşı da oradan götürdülər. Amma mən zərrə qədər narahat deyirəm, əksində belə olması yaxşıdır. Belə olması yaxşıdır. Bir də insanlar görsən, bunlar necə mənfur insanlardır, necə ləyaqətsiz insanlardır. Əsrəzadəyə qarşı belə münasibət normal ağla sığmır. Mən dedim, heç olmasa, yəni siz ideya adamı döyüşsünüz, təmiz adam döyüşsünüz, oğrusuz, sizi ancaq çapır talamaq maraqlandırır. Bax dedim, yenə bu kişiyə minnətdarsınız, hər iki halda minnətdarsınız. Amma bunu da dərk etməyəcək dərəcədə bunlar nadandılar. Azərbaycan Məfkurəsinin ideya müəllifi olan Rəsulzadəyə qarşı ideoloji düşmənçilik, bu qərəz sizcə Heydər Əliyev ilə bağlıdır, yoxsa Heydər Əliyev ilə bağlı olduğu Moskva ilə bağlıdır? Sözsüz ki, Moskva ilə Heydər Əliyev hələ anadan olmamışdı Azərbaycanda sonra hakimiyyəti bağlandı. Heydər Əliyev də həmin məktəbin bir əsgəri olubdu, təbliğ edibdi, yaranıbdı. Yəni, Heydər Əliyev və digərlər o vaxt başçılıq təbliğatına uymaqda qınamaq da olmaz. Hamı elə düşünürdü. Çünki alternativ informasiya yox idi, alternativ təbliğat yox idi. Biz böyük əksəriyyət yalnız Qarabaşovun yenidən qurmasından sonra biz həqiqətləri bilməyə başladıq. Bu məsələnin ayrı bir tərəfi. Amma SSR-i dağılandan sonra, kommunizm ideologiyası gömləndən sonra yenə o təfəkkürdə qalmağın özü cinayət gəldi. Yaxşı, biz Heydər Əliyevi qınamırıq ki, niyə 1900 məsələn tutaq ki, 72-ci ildə Rəsulzadəyə heykəl qoymuşdur. Bunu deyə bilmərik. Heç kəs ondan tələb eləmir. Amma tələb olunur ki, niyə 1998-ci ildə qoymuşsan tutaq ki, niyə Rəsulzadənin adını sən o universitetdən götürürsən? Söhbət ondan gedir. Təsəvvür edin, 18-ci ildə Bakıda o cür kasıb, imkansız bir ölkədə bütün standartlara uyğun universitet yaradılır. Bunlar nəinki Rəsulzadənin adını Bakı Dövlət Universitetindən götürdülər. Üstəli Azərbaycan təhsilini məhv ediblər. İndi Azərbaycan təhsili nə yerdədir? Baxın, göstəricilər ortadadır. Hər qəbul imtihanlarına baxın. Getdikcə, hər il sübut olunur ki, şagirdlərim, abituriyyətlərin bilik səviyyəsi aşağı düşür. İldən ilə o göstəricilər planka aşağı salınır. Üstəlik də bunlar təhsil haqqını artıra-artıra gedirlər. Elə düzəldirlər ki, adı dövlət təhsil müəssisələridir. Hamı pul verməli olur. Ancaq belə çək ki, wunderkindlər belə daha ancaq əlaçılar pul vermə bilərlər. Yaxın belə gedişətlə yaxın gələcəkdə onlar da bir hərbi tora salacaqlar, onlar da məcbur edəcəklər ki, pul edəsinlər. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkür edirəm, minnətdarım.